Və onlardan eləsi də var ki, deyir ki, Quran məxluqdur, onun ləfsi və mənası məxluqdur və bəziləri deyir ki, Quranın ləfsləri məxluqdur, mənaları isə məxluq deyil, əşarilər kimi və bu da Quranı təkzib etməkdir. Kim desə ki, Quran məxluqdur, ləfsi və mənası, necə ki, bunu cəhmiyyələr deyir və yaxud desə ki, Quranın ləfsi məxluqdur, mənası isə Allah tərəfindəndir, bu da yenə küfürdür, yalnız o şəxsdən başqa ki, ya müqəllitdir, təqlidçidir və yaxud təvil edəndir, bu zaman bu zəlalətdir. Çünki Quran Allahın kəlamıdır, ləfsi də, mənası da, hərfi də, mənaları da, hamısı Allah subhanə və teala'nın kəlamıdır. Allah subhanə və teala'nın kəlamı tək, mənasız hərflər deyil və yaxud mənalar hərfsiz deyil, həm Quranın hərfləri, həm də mənası, ləfsləri hamısı Allah subhanə və teala'nın kəlamıdır. Subhanək Allahumma və bihamdik. Əşhədu ən la iləhə illə ənd. Əstəğfirukə və ətubu iləyik. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين